Salam, hər vaxtınız xeyir. Bugünləri dadlı, dadı damaqlarda qalan. İnanın ki, bir dəfə hazırlayıb, təkrar-təkrar hazırlaya biləcəyiniz dondurmanı sizlərlə bölüşürəm. Gəlin birlikdə hazırlanmasına baxaq. Bir stakan soyuq buz kimi yağlı süd və üzərinə bir paket 75 qramlığında krem şanti əlavə edib qarışdırıram. Gördüyünüz kimi qatılaşana yaxın üzərinə yarım banka malako əlavə edirəm. Siz istəsəniz hamısını əlavə edə bilərsiniz. Mən şirin sevmədiyimə görə əlavə etmədim. Təkrar qarışdırıram və qatılır. Qatılana yaxın üzərinə təkrar bir paket krem yazılan qaymaqdan istifadə edirəm. Əvvəldən hazırlamamışdan qabaq krem, süd hər biri soyuq olmalıdır. Bir paketi əlavə edəndən sonra təkrar qarışdırıram, qatılaşır. Qatılaşandan sonra üzərinə bir paket vanil əlavə edirəm. Bir dəqiqə qarışdırıram və təkrar ikinci paket olan krem əlavə edirəm. Ümumilikdə bizə 400 qram krema lazımdır. Bir stakan süd və krem şanti. Gördüyünüz kimi artıq mənim dondurmam hazır olur. Budur, qatılığı belə olmalıdır. Hazır olan dondurmanı uşaqlarım üçün xüsusi dondurma qabına yığıram. Sizlər də uşaqlarınızı belə sevindirmək istəyirsinizsə, bu cür qablardan istifadə edə bilərsiniz. Qalan dondurmaları isə şüşə qaba yığıram və üzərini örtüb dondurucuda dondururam. Budur, artıq mənim dondurmam hazırdır. İnanın ki, bir dəfə yeyən ikinci dəfə hazırlamağa cəhd edəcək. Çünki dadlı, dadı damaqlarda qalan, uşaqdan böyüyə sevə biləcəyi bir plombir resepti sizlərlə bölüşdüm. Sizlər də bəyəndinizsə, bəyən düyməsini basmağı, yaxınlarınızla bölüşməyi və yorumlarınızı yazmağı unutmayın. Üzərinə dekor kimi mən fıstıq əlavə etdim. Sizlər nə istəsəniz əlavə edə bilərsiniz. Möhtəşəm, inanın. Hələlik. Mən də sabdım, mamam. Nə alıqdı ki, mənə? Baxın. Mənim oğlum nə hazırlayıb, mənə dondurma hazırlayıb. Baxın. Siz de uşaqlarınızı hazırlayın, moş olsun. Ellerine saklayın. Helalim. Bu da benim balamın fikri.